Ən böyük taxılçılıq rayonu olan Şəkidə suvarma mövsümünə hazırlıq işləri artıq yekunlaşıb. Bununla əlaqədar bu ilin ilk 3 ayında xeyli istismar tədbirləri həyata keçirilib. Hər il Şəki rayonunda 38.980 hektar torpaq sahələri suvarılır ki, ötən ilin sonunda 20 ildən artıq istifadə edilməyən cəhərli su anbarının təmir edilərək yenidən istifadəyə verilməsi bu ərazilərin suvarılmasını da asanlaşdırıb. Yay aylarında çaylarda sululuğun az olduğu dövrlərdə həmin ərazilərdə su ilə əlaqədar problemlər yaranır. Bununla bağlı 2019-cu ildə möhtərəm prezidentimizin müvafiq tapşırıqları ilə su ehtiyatlarının səmərəli istifadə edilməsinin qərarına əsasən bizim cəmiyyət tərəfindən bu 20 ildən artıq istifadə olunmayan cəhərli su anbarında təmir bərpa işlərinə başlanmışdır. 2020-ci ilin payız aylarında bu cəhərli su anbarında təmir bərpa işləri aparılmaqla yenidən qurulmuş işləri aparılmış və bununla da bu su anbarında 1 milyon 230 min kubmetr həcmində suyun toplanılması nəzərdə tutulur. 2020-ci ildə 5500 hektar əkin sahələrinin su ilə təminatına xidmət edən Dəhnə beton kanalının 1900 paqometr hissəsində əsaslı təmir işləri aparılıb. 2021-ci ildə də daha 2500 paqometr hissədə beton üzülünün çəkilməsinə hazırlıq işləri başlanılıb. Bu kanalın bu il 2021-ci ildə 2500 metrə qədər hissəsi yenidən tikilib beton üzlüyə alınması planlaşdırılmışdır. Məlumat üçün bildirim ki, bu kanalın ümumi uzunluğu 28 kilometrdir və bunun gələcək illərdə də, növbəti illərdə də beton üzlüyünün tikilməsi üçün layihə smeta sənədləri işlənilmiş və gələn illərdə, növbəti illərdə də mütəmadi olaraq bu tikinti işlərinin aparılması nəzərdə tutulur. Yeni suvarma kanallarının çəkilməsi, torpaq kanallarının lildən təmizlənməsi, suvarma suyunun sahələrə asanlıqla çatmasına və itkinin azalmasına səbəb olur. Bu da təsərrüfatla məşğul olan fermerlərin işini asanlaşdırır. Məhsuldarlığımız artıb. Buna səbəb, Cənab Prezidentin göstərişinə əsasən, cəhərli su anbarının tikintisidir. Belə ki, həmin su anbarına suyun mövcudluğu bizə daha diqqətli şəkildə sudan istifadəyə və məhsuldarlığımızı artırmağa imkan verir. Hal-hazırda yəni suda problemimiz yoxdur. Birinci suvarma işini yəni aparmışıq. Gözəl effekti var, göz qabağındadır. Yəni məhsuldarlıq yüksək gözlənilir. Suvarma işinin ikinci hissəsinə gözləyirik. 1-2 günə də onu başlayacağıq inşallah. Qeyd edək ki, kanalların beton üzlüyə alınması respublika üzrə davam etdirilir. Həmçinin istismar müddətini başa vurmuş qurğular da yenisi ilə əvəzlənir.